Yuxuda çəkic görənin gəlirinin artacağına və ailəsi ilə xoşbəxt yaşayacaqlarına işarədir. İnsanın iş həyatında düzgün və qəti qərarlar verməsi deməkdir. Yuxuda çəkiclə birini döydüyünü görən insan həyatda hər çətinliyə qalib gələcəyinə və bu inamı gücü və cəsarəti özündə tapacağına işarədir. Eyni zamanda yuxu sahibinə yaxşılıq edəcək insanların varlığına işarə edir. Kimisə çəkiclə vurduğunu görən hər kəs yardım alır. Bu yardım sayəsində rəqiblərinə qarşı üstünlük təmin edir. Yuxuda çəkiclə mismar vurmaq çox xeyirlidir, uğur və qələbəyə yozulur. Yuxu sahibinin zəhmətinin qarşılığını alacağına, ümidlərinin və səylərinin boşa çıxmayacağına işarə edir. Yuxuda ağaca mismar vurmaq yuxu görənin qəlbinin sahibi olan insanla görüşəcəyinə, onu möhkəm qucaqlayacağına və ölənə qədər buraxmayacağına işarə edir. Divara və ya çətin bir yerə divar kimi mismar vurmaq da çətin və qeyri-mümkün olanın arxasınca qaçmağa, arzu və hədəfləri çox yüksəklərə qoymağa, beləliklə də uğursuzluğa düçar olmağa və məyus olmağa dəlalət edir. Yuxuda çəkic işlədərkən ehtiyatsızlıqdan əlinə dəydiyini görən şəxsdən şikayətin gələcəyi söz-söhbəti var. Ətrafınızdakı insanlar sizdən narahatdırlar, hərəkətlərinizə fikir verməkdən yorulurlar, o müvəqqəti sıxıntı və həll edilməli olan problemlər deməkdir. Bəzi təfsirçilərə görə güclü, qüdrətli və sözü dinlənilən kimsə deməkdir. Yuxuda çəkic başı görmək yuxu sahibi əgər çəkicin başı sapdan çıxdığını görsə, bu maddi ziyanın olacağından xəbər verir. Yuxuda qolsuz çəkic görmək çoxlu səhvlər edəcəyinizə etdiyiniz səhvlərin fərqində olub, bundan sonra da edəcəyinizə və buna görə maddi sıxıntılar yaşayacağınızı işarədir. Yuxusunda sınmış çəkic görən yuxu sahibi alacağı xəbərlə pis həyatının normala dönəcəyini, lakin yuxu sahibi bu vəziyyətdən kifayətlənməyəcəyini, daha çox çalışaraq maddi qazancını artıracağını işarə edir. Yuxusunda başına çəkiclə vurduğunu görən insanın çox məşğul iş həyatı yaşayacağı, yuxunun sahibinin əsəbi bir insan olacağı, işində problemlər yarandıqda çılğın olacağı mənasını verir.